Hər birinizə salamlar. Təlimin növbəti bölümündə xoş gördük. Bu bölümdə təbii ki, məhsul araşdırması haqqında olacaq. Çünki məhsul araşdırması önəmli bir mövzu olduğuna görə təxminən 2-3 video bu haqda olacaq. Bu bölümdə nələr eləyəcəyik, istəyirsinizsə əvvəlcədən ona baxaq. Deməli, ilk növbədə biz artıq proqramları keçid eləməliyik. Çünki TikTok və digər vasitələrlə məhsul araşdıranda biz tam detalları görə bilmirik. Yəni, bu məhsullara reklam çıxılırmı, bu məhsullar satılırmı və bu məhsullara ümumiyyətlə tələbat varmı, bunları görə bilmirik. Sadəcə bundan əvvəlki dərsdə bəhs etdiyim yöntəmlər xoşumuza gələn məhsulları tapıb daha sonra həmin məhsullar həqiqətən satılırmı yoxlamaq üçün idi. Bu bölümdə isə artıq detallı şəkildə reklam çıxılmış məhsulları görə biləcəyik, hansı ölkədə satılır bu məhsullar, məhsulların kreativlərini görəcəyik və həmin məhsullar haqqında ətraflı məlumat görə biləcəyik. Deməli, ilk növbədə PPAds-dən istifadə edilmiş olacaq. PPAds vasitəsilə biz məhsullar tapacaq. Daha sonra bəhs edəcəyim daha bir alət vasitəsilə həmin məhsulların hardan tədarük olunduğunu, yəni AliExpress-dəki linkini tapacaq qısacası və ondan sonra da həmin məhsulları bir cədvəl şəklində toplamış olacaq. Hələ isə bu videoda ilk növbədə PPAds-dən istifadə edəcəyik, amma əvvəlcədən onu bəhs edeyim ki, burada qiymətlər o qədər də xoşunuza gəlməyə bilər. Vaxtı çox uzatmaq istəmirəm, amma əvvəlcədən bir şeyi bəhs etmək istəyirəm ki, burada bizə lazım olan alətlər var. Məsələn, bayaq qeyd etdiyim kimi PPAds, Dropship.io sər kimi alətlər var və həmin alətlərin aylıq abunəlikləri bahadır. Bu təbii ki, xaricdə yaşayan insanlara görə normal ola bilər, amma bizə görə aylıq məsələn $50, $40 və yaxud $30 heç göz ardı edilə biləcək bir xərc deyil. Ona görə də buna bir həll yolu tapmaq üçün belə bir şey eləmək istəyirik. Ümumiyyətlə bir qrup quracağıq və həmin qrup məhsul araşdırması qrupu olacaq və həmin qrup daxilinə sadəcə aylıq 10 manat abunəlik verib daxil olan şəxslər girə biləcək və həmin qrupun daxilində gündəlik şəkildə bəhs etdiyim proqramları, məsələn PPAds, Dropship.io, Shopify Hunter, ümumiyyətlə sizə lazım olacaq bütün proqramların, hətta ChatGPT Plus-a qədər bütün parolları və girişləri olmuş olacaq ki, hər gün həmin girişlər vasitəsilə daxil olub məhsul araşdıracaqsınız və yaxud məhsulunuzun kreativlərini, videolarını araşdıracaqsınız ya da məhsulunuzun sümmətini yazacaqsınız. Həmin alətlərə bu ekranda gördüyünüz alətlər daxildir, yəni aylıq 10 manatlıq abunəlik daxilində bu ekranda gördüyünüz alətlərə giriş təyin edə biləcəksiniz. Bu da ona gətirib çıxarır ki, siz həmin alətlərə təxminən 100-150 dəfə daha az maliyyətə daxil olmuş olursunuz. Yəni, normalda biz bunları təşkil almaq əvəzinə bir yerdə alıb çox insan istifadə eləsin, amma hərə az-az pul qoysun məntiqi ilə sizin istifadənizi açmaq istəyirik. Təbii ki, bu qrup daxilində təkcə gündəlik alətlərin login parolları paylaşılmayacaq. Eləcə, qrup daxilində ağlında suallar olan şəxslər və yaxud məhsul araşdıran zamanı problemlə qarşılaşan şəxslər bir-birlərlə köməkləşə biləcəklər. Elə isə əgər bu qrupa qoşulmaq istəyirsinizsə, ekranda gördüyünüz WhatsApp nömrəsinə, yəni bir agency-yə yaza bilərsiniz ki, məni məhsul qrupuna artırın. Onlar digər bütün məsələləri sizə izah edəcəklər və sizi məhsul qrupuna artırmış olacaqlar. Bu anonsu da etdikdən sonra istəyirəm ki, PPAds vasitəsilə yavaş-yavaş məhsul araşdırmağa başlayaq. İndi isə gəlin baxaq görək PPAds vasitəsilə biz Türkiyə bazarı üçün necə bir məhsul araşdırması yöntəmi izləməliyik. Deməli, ilk növbədə PPAds.com-dan başlayırıq təbii ki, məhsul araşdırmağa. Burada pricing hissəsinə gələndə görürük ki, qiymətlər minimum aylıq $77-dan başlayır və bu heç də göz ardı edilə biləcək bir məbləğ deyil. Amma bizim qrupun daxilində olan şəxslər, yəni məhsul araşdırması qrupu daxilində olan şəxslər üçün bu alətin maliyyəti təxminən aylıq 1 manat və yaxud 90 qəpik miqdarında olacaq. Beləcə hər şey aydındırsa başlayaq indi məhsul araşdırmağa. İlk növbədə burada tools hissəsində başqa alətlər də var. Bunlar hələ ki bizə lazım deyil. Bizə lazım olan TikTok Ad Search, Product Search və arada bir Advertiser hissəsindən və yaxud TikTok Shop hissəsindən istifadə edə bilərik. İlk növbədə TikTok Ad Search-ə baxırıq. Bu nə məna verir? Yəni TikTok üzərində verilən reklamları bizə göstərmiş olur. Daha açıq dildə desək və burada biz müxtəlif filtrləmələr eləyərək öz istəyimizə uyğun məhsulları tapa bilərik. İlk növbədə kateqoriyaları e-commerce olaraq seçə bilərik. Yəni bizim qarşımıza digər games, yəni oyunlar, əplər və yaxud brendlər çıxmasın və yaxud elə dropship də seçə bilərik ki, önümüzə dropshipping məhsulları çıxsın. Və burada axtarış sözündə istənilən keywordu yazını yazmaq olar, amma hələ ki yazmağa ehtiyac yoxdur, çünki biz ümumi olaraq trend məhsul axtarırıq. Country və region hissəsinə gələndə burada biz ilk növbədə Amerikanı seçirik, daha sonra Fransanı, onun aşağısında Kanadanı və ondan da aşağıda təbii ki İngiltərəni seçmək lazımdır. Biz bunları niyə görə seçirik? Çünki burada olan məhsullar çox zaman trend olduqdan sonra Türkiyəyə də yoxlamağa uyğundur və onlar bir müddətdən sonra təbii ki Türkiyə bazarına daxil olmuş olur. Burada CTA button, e-com platform kimi şeylər var. Bu CTA button hansı tətikləyicinin reklamda olduğunu göstərir bizə. Məsələn, Shop Now, Book Now, Order Now bunlar ola bilər. Buna ehtiyac yoxdur. Ekran platformu hansı platformadır? Shopify-də seçə bilərik, seçməyə də bilərik dediyim kimi. Ad Type hansı tipdə reklam olduğunu göstərir bizə. Burada Brand Ad və yaxud Non-Brand Ad buna da ehtiyac yoxdur hələ ki. Burada da özü avtomatik Shopify Products olaraq seçilib. Daha sonra Ad Impression hissəsi,
like'lar hissəsi, popularity hissəsi, days, yəni neçə gün yayımlandığı hissə və like rate hissəsi tez-tez dəyişdirəcəyimiz hissələrdir. Buna birazdan gələcəm. Period olaraq bu reklam hansı tarixdən başlayıb və hansı tarixə qədər davam edir seçə bilərik. Buna seçmək lazım deyil, çünki bizə köhnə məhsullar da lazım ola bilər. Əsas odur ki, trend bir məhsul olsun. Daha sonra exclude in results, yəni nəticələrdə nəyi əlavə edək, bunu seçə bilərik, amma bunu da seçməyə ehtiyac yoxdur, çünki bizə ümumilikdə trend olan məhsullar lazımdır. Elə bu halı ilə biz aşağı indikdə təbii ki, trend olan bəzi məhsulları, TikTok məhsullarını görə biləcəyik, daha doğrusu dropship məhsullarını görə biləcəyik. Burada çoxu təbii ki, geyim məhsulları və yaxud aksesuarlar, bu kimi məhsullar var, amma istəsək buradan add impressions hissəsindən bunu artıra bilərik, yəni bu reklam neçə nəfərə görülüb və yaxud görülmə arealı, yəni genişliyi nə dərəcədədir, onu seçməyə imkanı verir bizə. Burada çox önümüzə brendlər çıxır əslində. Məsələn, bu bir brenddir, təbii ki, bunların ayaqqabı istehsalı var və bunun reklamını edirlər. Daha sonra başqa gözəllik brendləri var, başqa məhsullar var. Burada sadəcə reklamları görürük, məhsulları isə bu product research hissəsində, yəni product search hissəsində görə bilirik. Məsələn, belə bir məhsul var, baxaq bu məhsula. Özəlləşdirilmiş bir məhsuldur və sevgililər üçün və yaxud başqa insanlar üçün nəzərdə tutulub. Bizim burada edəcəyimiz tək şey bundan ibarətdir. İlk növbədə bu likes, popularity, days and like rate hissəsində bəzi dəyişikliklər edəcəyik. Yəni, biz hal-hazırda more than 40 minlən, yəni 40 minlən çox impression alan reklamları görürük və like olaraq da biz seçə bilərik, məsəl üçün 2000 like alan, yəni 2000 like-dan yuxarı alan məhsulları biz görə bilərik. Burada yenə də gördüyünüz kimi bəzi eyni məhsullar çıxır. Və bizim edəcəyimiz tək şey burada ayarlarla oynayıb, yəni tez-tez ayarları dəyişib, fərqli reklamların önümüzə çıxmasıdır. Yəni biz hal-hazırda impressionı artırsaq, təbii ki, daha fərqli reklamlar önümüzə çıxacaq. Məsələn, 500 min impressiondan sonra fərqli bir reklamlar da önümüzə çıxmış olacaq. Məsələn, aşağı sayın indikdə belə bir məhsul var və yaxud belə bir məhsul var. Məsələn, həmin məhsula daxil olanda burada görəm ki, 599 min impression var, 68 gündür yayınlanır və 2029 min daha doğrusu popularity var, yəni like-lar olaraq bunu hesablaya bilərik və estimated orders olaraq, yəni gözlənilən sifarişlər olaraq bu 68 və 822 arasındadır. Yəni ən azı günə bir sifariş aldığını düşünürlər burada və like rate-də 4,31%-dir. Aşağı indikdə bu regionun harda olduğunu, yəni Amerikada olduğunu, hansı aydan, tarixdən başladığını, yəni martın 16-sından başlayıb İlk martın 24-ü görülüb və dekabrın 1-inə qədər davam edib. Audience, hansı audience seçiblər? Games olaraq audience seçiblər. Daha sonra hansı platformada? Shopify platformasıdır. E-commerce, yəni tip olaraq təbii ki, e-commerce-də e-ticarətdir. Burada hansı URL-in, yəni hansı TikTok videosundan gəldiyini göstərir və son olaraq da hansı məhsulun olduğunu bizə göstərir. Təbii ki, bu linkə daxil olduqda biz həmin saytı və yaxud məhsulu görə biləcəyik. Burada da gördüyümüz kimi həmin məhsulu görə bilirik. Yəni qələmdir, yazdığınızı daha sonra yandıraraq silməniz mümkündür. Təbii ki, bunun da öz alıcıları var. Deməli, TikTok Ad Search hissəsində dediyim kimi bu regionları seçirik və platformaları seçə də bilərik, seçməyə də bilərik əslində və bu hissədə kateqoriya olaraq dropship də seçə bilərik, e-commerce də seçə bilərik və yaxud bütün seçə bilərik. Bizə lazım olan önümüzə çoxlu məhsulların çıxmasıdır, çoxlu reklamların çıxmasıdır və həmin reklamların içərisindən bəzi məhsulları tapıb özümüzdə qeyd etməkdir. Və bu ayarlarla oynayaraq, yəni popularity ayarları ilə və yaxud digər bəslədiyimiz like rate ayarları ilə ya da impression ayarları ilə bunların hamısı ilə oynayaraq fərqli-fərqli kateqoriyalarda, fərqli-fərqli növlərdə bacardığınız qədər çoxlu məhsullar tapmağa çalışırsınız. Məsələn, belə bir məhsul var hal-hazırda önümdə. İstəsəm bunu da seçə bilərəm. Burada ümumilikdə ilk növbədə neçə impression aldığı və yaxud neçə gün yayınlandığı, popularity-nin nə qədər olduğunu görə bilirik. Bunlar təbii ki, yüksək olduqda nə qədər çox popularity-si varsa, nə qədər çox impression varsa, bir o qədər bizim üçün yaxşıdır. Bu TikTok Ad Search hissəsində bəs edəcəyim buna qədər idi. Çünki bundan əslində çox istifadə edəməyəcəyik. Bizə product research hissəsi, yəni product search hissəsi lazımdır. Və indi isə bu hissədə də artıq yenə özümüzə lazım olan məhsulları tapa bilərik. Platform olaraq yenə All seçə bilərik və yaxud Shopify seçə bilərik. Bu təbii ki, sizdən asılıdır, amma mənə qalsa All seçərək bütün məhsulları görməlisiniz. Və country region hissəsindən yenə United States seçirik, aşağı inirik, Fransa seçirik, Kanadanı və United Kingdom seçirik. Bunların hamısını seçəndən sonra kateqoriya hissəsinə dəymirik, yenə impression hissəsinə hələ ki dəymirik, likes, like rate, bu hissələrə hələ ki dəymirik. Və first seen və first last seen
yəni reklamanı ilk görümə, son görümə tarixlərinə hələ ki dəymirik. Dediyim kimi bizə ümumi olaraq çox satılan məhsullar lazımdır, trendi məhsullar lazımdır. Yəni hansı tarixdə olmağı önəmli deyil, əslində trend olsun və satılmış məhsul olsun. Və ad hissəsindən yenə dediyim kimi bu kateqoriya üzərində, yəni bu məhsulda neçə dənə reklam var, bunu seçə bilərik. Burada 0-dan 100-ə qədərdir. Bunu da irəlidə təbii ki bayaq dəyişdiyimiz kimi dəyişəcəyik. Və price hissəsindən hansı qiymət aralığında olsun, buna da hələ ki dəyməyə ehtiyac yoxdur. Və aşağı endikdə burada yenə gördüyümüz kimi məhsulları görürük. İlk növbədə buradan per page hissəsindən, yəni səhifəyə neçə məhsul olsun. Bunu 40 və yaxud 80 seçə bilərsiniz. Mən 80 seçirəm ki, bir səhifədə çoxlu məhsullar görmüş olum. Aşağı indikdə artıq məhsullara baxa bilərik. Məsələn, necklace belə bir məhsul var, boyunbağı məhsulu var. Çox güman ki, print on demand məhsuludur və bir çox məhsulların içində belə həmin boyunbağların içində və yaxud bir şəkil olur ya da bir animasiya olur. Belə bir məhsul oxşuyur, amma adi məhsul da ola bilər. Baxaq görə necə bir məhsuldur. Aha, baxın, boyunbağın içində həmin şəxslərin şəkili var və yaxud sevgililərin şəkili var, bunlar görünür. Daha sonra biraz daha aşağı inirik, yeni fərqli məhsullar tapmağa çalışırıq. Burada işıqlar var. Bəzi bu kimi şeylər, yəni bu sıradan normal məhsulları satmağa ehtiyac yoxdur. Məsələn, belə tosoran falan bu kimi şeyləri satmağa ehtiyac yoxdur. Çünki bunlar markadır və özləri sadəcə reklam vermiş olurlar və məhsullarda bura düşüb, yəni onu dropshipping məhsulu kimi istifadə eləməyin. Bu məhsul çox satılan dropshipping məhsuldur, yəqin ki görmüsünüz. Və indi dediyim kimi buradakı ayarları dəyişə bilərik. Məsələn, impression hissəsindən artırıram, impressioni 70.000 qoyuram. Like olsun, hardasa təxminən 3.000 like gəlsin. Like rate olsun, yəni görənlərin hardasa bir 5% olmasa like eləmiş olsun. Və price-a dəymirəm, ad hissəsindən də bu məhsulda, yəni olsun təxminən heç olmasa azı 3 dənə video, 3 dənə reklam çıxmış olsun. Görə indi bizə nə cür məhsullar göstərəcək? Aha, bayaq gördüyümüz artıq dropshipping məhsulları yenə görməyə başlayırıq. Bu məhsul çox tanınmış dropshipping məhsuludur. Bu, təbii ki, tanınmış dropshipping məhsuludur. Türkiyədə də satılır. Və daha sonra yenə aşağı inib fərqli məhsullar tapmağa çalışırıq. Belə aksesuarlar var. Bu cür məhsullar və burada və məhsulun reklamı üzərində bəzi şeyləri görməyə imkan verir bizə. Məsələn, gəlin bayaqçı məhsullar. Burada görürük ki, 5 dənə reklam var bu məhsuldan. 8,9 milyon impression var, yəni 8,9 milyon nəfər görüb bu məhsulu. 1,3 milyon like var və 15% də like rate var, yəni görənlərin 15% bu məhsulu və yaxud videonu bəyənib. Həmin məhsula daxil olanda burada bəzi detalları görə bilirik təbii ki. Məhsulun üzərində iç daxil olanda biz burada product linki görürük və yaxud adını buradan kopyalamaq mümkündür. Product linkə daxil olanda birbaşa həmin məhsulun səhifəsinə gedə bilirik. Görürük ki, bu insanlar, yəni rəqiblərimiz səhifələri necə düzəldiblər. Bu, birazdan baxacaq bu hissəyə. Məhsulun burada satış qiymətini görürük təbii ki. Neçə satıldığı, qısa bir description görürük. İstəsək bunu uzada da bilərik. Platforma harda olur Shopify-da bunu görürük və bu məhsulun burada istənilən qədər, daha doğrusu olduğu qədər təbii ki reklamlarını, videolarını görə bilirik. Bu bizə hansı fürsəti vermiş olur? Buradan artıq məhsul reklamlarını, yəni Facebook reklamları üçün bizim istifadə edəcəyimiz kreativləri götürə bilərik. Üstəlik buradan biz səhifəni görə bilirik, yəni həmin satan firmanın hansı səhifəni istifadə etdiyini görə bilərik. Əgər təbii ki xoşumuza gəlirsə dizayn və satılan məhsuldursa, həmin dizaynı birbaşa kopyalayıb öz mağazamızda istifadə edə bilərik. Üstəlik buradan mağazanın şəkillərini, yəni məhsulun şəkillərini götürə bilərik. Demək olar ki, hər şeyi buradan istifadə edə bilərik. Hal-hazırda $19.99-ə satılır bu məhsul və istəsək, yəni dediyim kimi, həmin məhsulun üzərinə daxil olub açıqlamanı oxuya bilərik. Nə cür şeyləri istifadə edirlər, hansı şeyləri istifadə edirlər, bunları görə bilərik. Əgər məhsul xoşunuza gəlirsə, burada collect hissəsinə basaraq birbaşa məhsulu toplaya bilərsiniz. Yəni sizin orada save hissəsində qalmış ola bilər. Burada da dediyim kimi bayaq elədiyimiz şəkildə bu impressions hissəsindən və yaxud likeslar hissəsindən, like rate hissəsindən çoxlu dəyişikliklər edərək, məsələn azaldaraq, artıraraq, fərqli kombinasiyalar yoxlayaraq sadəcə məqsədimiz məhsul tapmaqdır. Yəni gözünüzə xoş gələn məhsulları seçin. Hələ ki satacaq və yaxud satmayacaq deyə düşünməyə ehtiyac yoxdur. Xoşunuza gələn və sizi ilk növbədə cəlb edən məhsulları seçin və daha sonra həmin məhsulları sev edin. Təbii ki, xoşumuza gələn bir məhsul tapdıqdan sonra həmin məhsulun tədarükçünü tapmaq lazımdır. Biz də tədarükçü olaraq AliExpress-dən istifadə edəcəyik. Əslində, məhsulları tapmaq olaraq AliExpress-dən istifadə edəcəyik. Tədarükçü isə agentlar vasitəsilə həyata keçirilmiş olacaq. Və indi də baxaq görək tapdığımız məhsulları AliExpress-də tədarükçünü necə tapa bilərik. Məsələn, bu məhsul mənim xoşuma gəlir. Bu da bu arada dropshipping məhsulu idi Türkiyədə. Məsələn, bu məhsul mənim xoşuma gəldi. Bu məhsulu necə tapacağam? Tədarükçünü necə tapacağam? Buna gəlirik. Burada biz bir Chrome extensionı istifadə edəcəyik. Burada da gördüyünüz kimi yaşıl ikonu var. AliTools Shopping Assistant. Elə Google-a birbaşa AliTools Shopping Assistant yazanda təbii ki
Chrome'da bunun, Chrome mağazasında bunun saytı çıxacaq və bura daxil olanda bu Chrome'u, yəni bu extension'ı öz Chrome'unuza əlavə edirsiniz və daha sonra bu hissədə qalmış olur. Məndə hal-hazırda yüklü olduğuna görə burada sadəcə silmək üçün seçim var, amma sizdə burada mavi bir ikon olacaq və buna basanda Chrome'a bu aləti yükləmiş olacaqsınız. Daha sonra yuxarıdakı burada extension hissəsindən bunu birbaşa sabitləyə bilərsiniz, sabitləməyə də bilərsiniz əslində. Və ondan sonra artıq hansı şəklin üzərinə gəlsəniz belə bir ikon görəcəksiniz, yəni axtarış ikonu. Bunun üstünə basanda bu məhsulu bizə axtarışa verərək AliExpress daxilində tapmağa çalışacaq. Və təbii ki, AliExpress daxilində də tapandan sonra biz burada önümüzə çıxan ən yaxşı variantları seçəcəyik. Məsələn, burada 1076 order var, sifariş var. Burada 1973 sifariş var. Biraz aşağı indikdə daha az sifariş olduğunu görürük. Buna görə də ehtiyac yoxdur. Bizə hal-hazırda maraqlı olan 1076, 1973 və burada 1404 sifariş olan məhsullardır. Bunların təbii ki, qiymətləri fərqlidir. Bizə əsasən ən ucuzu və ən sərfəsi, daha doğrusu keyfiyyətlisi lazımdır. Bunda bucu görə biləcəyik. Məsəl üçün 3 dənə variantı burada önümdə atmış oluram və bura gələndə artıq bunların qiymətlərini təbii ki, görə bilirik. Aşağı hissəyə endikdə müştərilər tərəfindən yorumlarına baxacağıq. Baxın, burada müştəri dəyərləndirmələri var. Bura baxanda artıq bilə bilirik ki, bu məhsul necə bir məhsuldur. Burada dəyərləndirmələr görsən bir əslində, indi bu birisi məhsula keçin, baxın görüm orada vəziyyət necədir. Burada da 69 yorum var göründüyü qədərlə. Aha, burada artıq görə bilirəm. Məsələn, burada açıqlandığı kimi və yaxud görə bilirik ki, mükəmməldir. Bunlar təbii ki, türk dilinə çevrilib. Mən ümumi olaraq məğzini demək istəyirəm sizə. Keyfiyyətli olduğunu deyirlər, mükəmməl olduğunu deyirlər. Biraz yuxarı gəldikdə burada şəkillə paylaşanlar var, onlara baxaq əslində. Açıqlandığı kimi olduğunu deyirlər, işlədiyini deyirlər, biraz böyük olduğunu deyirlər. Və ümumi olaraq yorumlar yaxşıdır. Digər məhsula keçək, baxaq görək burada vəziyyət necədir. Burada 385 TL-dir, yəni biraz daha bahalıdır. Və burada da 87 komment var. İndi isə bu kommentlərə baxaq görək müştərilər məhsul haqqında nə deyib. Çox yaxşı işlədiyini deyirlər, təşəkkür edənlər var. Sonra aşağı indikdə çox gözəl göründüyünü deyirlər. İndi burada da şəkilləri seçək. Cəmi 3 dənə şəkillə paylaşıblar, təşəkkür edir və bu hissədə də sadəcə şəkilləri paylaşıblar, başqa heç bir şey yoxdur. Birinci məhsulun isə müştəri dəyərləndirmələrini təəssüf ki, görə bilmədik və bunun qiyməti də 349 TL-dir, digərinin qiyməti 137 TL-dir və ondan sonraki qiymət də olacaq təxminən 385 TL. Ucuz olduğu üçün iş növbədə bundan davam edək, çünki sadəcə göstərmək üçün, məntiqi izah eləmək üçün göstərirəm sizə. Və zaten biz agentlə çalışanda bu burdakı qiymətlərin o qədər bir önəmi qalmamış olacaq. Bu məhsulun artıq tədarüçünü tapmış olduq, məhsulun özünü görmüş olduq və bizə lazım olan indi məhsulun saytıdır. Yəni bu məhsul harada paylaşılır, harada satılır, bunu görmək lazımdır. Burada artıq görə bilirik ki, məhsulun product saytı buradadır. Məhsulumuzu, tədarüçümüzü və mağazamızı tapdıqdan sonra təbii ki, bunları bir planlı şəkildə cədvələ doldurmaq lazımdır. Çünki həmin cədvəl olmasa biz hər linki bir yerə qeyd eləsək, təbii ki, sonda heç bir məhsul tapa bilmərik. Ona görə də belə bir cədvəl template-i var və həmin template-i təbii ki, göndərilən maildə və yaxud e-ticarət qrupumuzda paylaşmış olacağam, oradan indirə bilərsiniz və həmin template üzərində öz məhsullarınızı yazıb doldura bilərsiniz. Elə isə baxaq görək bu template-ə məhsulları necə doldururuq və yaxud necə məhsullar tapıb bu template-ə yerləşdiririk. Və bunun üçün bizə Excel kömək eləmiş olacaq. Burada hazır şablon şəklində biz yığmışıq. Bu şablonu təbii ki, sizə gələn mailin daxilində və yaxud e-ticarət qrupunun daxilində daxil olub endirə bilərsiniz. Və bu şablon üzərində də artıq rahat şəkildə məhsullarınızı həmin sıraya uyğun dolduracaqsınız. Daha sonra məhsulları yoxlayanda ya da məhsulların araşdırmasını eləyəndə sizə rahat olacaq. Excel tablomuz açıldı. Burada ilk növbədə təbii ki, məhsulun adını yapışdırmaq lazımdır. Biz bura gəlirik, buradan məhsulun adını kopyalayırıq və gətirib buradan Excel tablosuna yapışdırırıq. Daha sonra məhsulun store linkini yapışdırmaq lazımdır. Çünki dediyim kimi, bundan istifadə edəcəyik biz şəkilləri götürəndə və yaxud dizaynı götürəndə. Məhsulun buradan da store linkini götürürəm, bu hissəyə gəlirəm, store linkini, bura mağaza linkini yapışdırıram. Daha sonra təbii ki, məhsulun tədarüçünü bura yerləşdirmək lazımdır, buradan da tədarüçünün linkini götürürəm, yenə gəlirəm bu hissəyə yapışdırıram. Daha sonra kreativlər üçün bir link lazımdır bizə, burada da PP Ads-dən istifadə edəcəyik, yəni PP Ads-də bu məhsulun linkini Yəni bu linki götürsəm, burada gördüyünüz kimi çoxlu məhsullar var, yəni şəkillər, videolar var. Bu videolarda götürmək üçün buradan linkini kopyalayıram, yəni yuxarıdan linki kopyalayıram və gəlirəm bu hissəyə kreativlər hissəsinə həmin linki yapışdırıram.
və aylıq satış hissəsi var. Bu hissəyə hələ ki biz heç bir şey yazmırıq. Bunu təbii ki ilərki videolardakı alət vasitəsilə tapanda yaza bilərik. Beləcə bu məhsulları belə sırayla bura doldururuq. Nə qədər çox məhsul tapsanız bir o qədər çox yaxşıdır. Ona görə də məhsulları bura sırayla düzdükdən sonra təbii ki bir-bir məhsulları hansı məhsulu yoxlamaq olar o kriteriyalara baxmış olacağıq. Hələlik isə bu qədər idi. Bugünlük bu qədər. Əsas mövzumuz məhsul araşdırması idi. Növbəti bölümdə məhsul araşdırması haqqında olacaq. Elə isə izləmədə qalmağı unutmayın. Hələlik.